Bura gələn hər kəsə şəhidini unutmadığı üçün, şəhidi hər zaman əziz tutduğu üçün təşəkkür edirəm. Mən həmişə demişəm, hər kəsin borcudur bu uşaqları xatırlamaq. Bugün 7 şəhidimizin il dönümüdür, ağır gündür. Bu şəhidlərimizdən biri də evin yeganə evladı. 13 ildən sonra mənzil niyazına olub, 18 yaşında şəhadətə yüksələn Abdullah babamızın il dönümüdür. Bayaq mən deyirəm, 4 il keçib, amma bu 4 il bizə dünən kimi gəlir. Dərd o qədər doğmalaşıb ki, dərdimiz bizə doğma gəlir. Məni dərdə salan ay oğul payım. Dərdim o qədər doğmalaşıb ki, dərdin özün kimi doğmadır oğul. Dünya etibarsız dünyadır oğul. Qış ömrümü boran aldı, saçına ağ duman saldı. Gör anan necə qocaldı, belə yatma. Oğul, nə olar? El üzünə gündüz gülüb, gecələri leysan töküb. Oğul dağı belin büküb, yatma, oyan, oğul, nə olar? Hər gün məzarına gəlib, qarı daşına düz töküb. Buz kimi üzündən öpüb, yalvarıram, yatma, nə olar? Yatma, yatma, oyan, oğul, nə olar? Mən Allahdan həbizə səbir diləyirəm. Bay ən ağır aydır. Analar, siz yaşayın. Həmişə demişəm, siz yaşayın ki, oğullar yaşasın. Siz yaşayın ki, oğullar unudulmasın. Hər kəs deyir, biz şəhidin anasıyıq, bacıyıq. Yox, heç mənə incimesin. O düşdüyü yeri yandırar. Biz analar da bir-birimizi bizdən gözəl heç kəs anlaya bilməz. Allah bu birliyimizi pozmasın. Allah bu bir yerdə olmağımızı bozmasın. İnşallah, indən sonra bir yerdə ancaq şad günlərdə olar. Şəhidlərimizə salam olsun, qazilərimizə can sağlığı. Əsəhdə olan balalar da inşallah ailəsinə, evinə, sevinə, sevinə, gülə-gülə gəlsin. Sağ olun.